Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rəsmi Bakı Rusiyanın ticaret sahəsində Vahid İnformasiya Sisteminin rəsmi internet səhifəsində Azərbaycan ərazilərində müvəqqəti yerləşən süd məramlarının təminatı ilə əlaqədar tender elanına münasibət bildirib. Yeni Sabah az xəbər verir ki, bununla bağlı Azərbaycanın mətbuat katibi Leyla Abdullayeva açıqlama yayıb. O bildirib ki, Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi həmin tender elanında Dağlıq Qarabağ Respublikası ifadəsinin qeyd olunması ilə bağlı etirazını diplomatik kanallarla dərhal Rusiya tərəfinə çatdırıb. Bu kimi yanlış məlumatların iki ölkə arasındakı dostluq və əməkdaşlıq münasibətlərinin ruhuna cavab vermədiyi qarşı tərəfin diqqətinə çatdırılıb. Qarşı tərəf isə öz növbəsində məsələnin texniki səhv olduğunu qeyd edib və aradan qaldırılması üçün müvafiq addımların atılacağını, habelə bu kimi məsələlərə gələcəkdə diqqətlə yanaşılacağını ifadə edib deyə Abdullayeva əlavə edib.